Sual: Qadın ərininin arxasında namaz qılarsa, namazda hicab taxması vacibdirmi? Cavab: Qadının hətta əri ilə birlikdə qılsa belə, namazda olan halı namazda olmayan halından fərqlidir. Övrəti örtmək namazın səhih olmasının şərtlərindəndir. Onsuz namaz səhih olmaz. Aişədən radiusallahu anha gələn səhih hədisdə Peyğəmbər sallallahu alayhi və sallam buyurmuşdur: "Allah peyzə saçmış qadının namazını örtüksüz qəbul etməz. Yəni hətta buluğa çatmış qadının namazı örtüksüz qılınarsa səhih deildir. Deməli qəbul olunmamaqda üsul səhih olmamasıdır. Şeyxülislam Rəhiməllah buyurub: Qadın tək namaz qılsa belə ona örtünmək əmr olunub. Belə olduqda ibadat edən namazda namazdan başqa yerdə göstərilməsi caiz olan yerlərini belə örtür. Bunu əsasən qadın namazda üz və əllər istisna olmaqla tək və ya əri ilə birlikdə namaz qılsa belə bədənini örtməsi vacibdir. Allah daha doğrusunu bilir.